Biz Şamkir rayonunun Çınarlı qəsəbəsində Səbət bazarındayıq. Burada fermerlər öz məhsullarını gördüyünüz kimi satmaqda səhv eləmir onlara qiymət. Çünki gördüyünüz kimi 10 kilo bu xiyarın qiyməti 1 manat 50 qəpiyə təklif olunur. Amma yenə də alıcı qüvvəsi zəifdir və bu da sahibkarlara çox ziyan vurur əzizlər. İki manada, bir manada 50 qəpiyə xiyara, heç onu panikdən yığa bilir. Əhmədim. Adınız nə oldu? Adım Azərdir. Bax, qapıdan da çıxanda iki manadımızı alacaqlar. Elə bir kisədə xiyar onlara bilir ki. Xiyar da basıb. Buna bax, bir manada əziyyət çəkir, bax. Bir manada, bir manada insanlar da yığa, vallaha. Nə darmanı, nə kübrəsini ödəyir. Əfəklə qoysun, ona bax, qalmış burada. Qiymətlər nə vaxtdan belə olubdur o qədər? Qiymətlər çoxdur, bir həftədir. Bir həftədir, yəni 10 kilo da bunun içində. 10 kilo. Neçə gəlir bu saat ki, belə neçə verirsiniz? Bir manada verir, gör neçə gəlir. Bir manada hətta alan yoxdur hələ. Yox, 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 yalvarır, sonra gün altında qırılıb var. Adınız nədirsin? Adım Kərim. Allah kömək olsun. Sağ olun. İstəyiniz nədir bu dəqiqə, yəni nə istəyirsiniz? İstəyiniz qiymətli qalmalı. Nə ola bilər? Yalvarırıq, haydi, haydi, bir manada deyirik. Nə qədər məhsul var burada? 109 kisələrdir, əsli çoxdan yığılmışdır. Hal-hazırda qiymətlər neçə istəyirlər belə? Yarım 2 manat, 1-8 manat. Bir dəfə ilərin gəlirik 120 manat. 120 manat. Yəni sizə bu qiymət sərf eləmir də? Yox, ey baxın, çatdığımız fəhlərin bunu heç ödəmir. Kürüzdondur, kübrəsidir, kürüzdondur, suyudur, çığıdır. Ay. Yəni burada onda alan yox. Yəni bu qiymətə alan yoxdur hətta. Hə, bilirsən ki, gəl. Adınız nədir? Adım Səlam, Bayram Səlam. Allah kömək olsun. Bazar olsun, xoş. Bazı təqdim edəriz. Mən aşırı var, az xiyar, bax, xiyar gəlmişəm bazara. 110 dənə xiyar, 80 manata vermişəm. Onu 30 qəpik verib qavalıyırıq, 30 qəpik verib gətiririk. Dağlı da nə qalan? 1 manata bazara düşür. Biz 1 manata da düşür müsə? Ya 1 manata bazara düşür. 80 qəpik vermişim. 110 dənəsi 80 manata vermişim. Allah xeyir olsun, qarnı çəkmiş qarnı. Bir göstərə Bizə 3 manata 2 manata mal nə sərf edək bizə? 3 fəhləsi verir. Qənd pesoq odur qiymətinə belə. Ya hər şey odur qiymətinə, xiyar da 2 manat. Nə sərf edəcəm? Mənim şəkilim odur qiymətinə. 50 qəpiyədir. Sərf eləmir. Narazıyıq. Kənd məhsulları sərf eləmir ayda bizə. Neçə eləmir? 2 manata. 3 manata, 3 manata sərf eləmir. Aşağı 5 manata olmaz. Neçə eləsən alır? 3 manata. Adınız nədir qardaş? Adım Məhlər. Yəni hal-hazırda bu qiymət sizə sərf eləmir. Yəni fəhlə puluna görə, dərman puluna görə. Dərmanına görə, fəhlə işçiyə görə nə sərf edəcək bizə? Valla onu... Ən aşağısı 500. 25-30 manata fəhlə gəlirsən, gəlç 100 dənə xiyat açıq insən fəhlənin pulu verirsən. Özümüz hamımız fəhlə işləyik. Ayın. Onu məcbur ki, birini 40 qəpiyə papaq qalıyır. O nə sərf edəcək? Salam Məşqar bəy. Siz neçə xiyarın qiymətini deyirsiniz bu dəqiqə alacaq? Yəni, bir manada deyirsiniz, yəni hal-hazırda bir manada olan yoxdur. Yəni, bunun emmək səbəbi nə ilə bağlı, bilmirsiniz? Mənim işləm almırlar, alıcı qüvvəsi yoxdur. Bir manada deyilik, geçməmişsən. Adınız nə oldu? Zeynəb. Yəni, hal-hazırda siz yana geçsiniz da bu durumla bağlı. Allah kömək olsun. Tanışan qocaları Tahirdir. Bizim bu əkinlərimiz yanı xeyir eləmir. Dərmanıdır, nə bilim. Fəhləsi bir işçiləridir, xeyir eləmədir, yəni malın qiyməti çoxdur. Hazırda... Mən məsələn bir çayrək qiymətlərdir, yəni əkinciliklə yəni çox yana gedir, yana. Qiymət neçə deyirsiniz hal-hazırda? Qiyməti deyir, 2 manat 30 qəpiyə yaxın gələn yoxdur, yəni istəyən yoxdur. Gələn də 1 manat 50 qəpiyə, 1 manat istəyir, ona görə çoxa bilmir. Sizə bu sərf eləmir, fəhlə pulundan, dərman pulundan? Dərman puludur, vabşı yəni çox yana, yəni ziyana sanki bir dəqiqə hal-hazırda ziyana gedir. Hansı qiymət qaraşda sərf eləyər yəni realda? Ən aşağısı yəni ucuz onda yəni ən yəni belə aşağı yerdə ucuz olmaqdan fərqi yəni ucuz vermək yəni 3 manata gəlir işləyəcək, 3 saat 4-də işləyəcək. Ən azından bu işçinin pulunu
Nə bilim, dərmanın pulu çatmalıdır. Deməli 10 kiloqram 3 manata getsəsə, bəli, bəli, bəli. Bəs sərf eləyər. Allah kömək olsun.